Qardaş, mən balaca olanda bu oyunu çox görmüşəm. Bir dənə bir şey yaddan çıxdı buradan. Deməli, növbədən kənar bir nəfər oynamaq istəyirdi. Onu oyunun başçısı qoymadı. Yəni qoymadı deyəndə onu burada mədəni cür göstərdilər. Amma onun burnun, baş bütün dağılırdı, qan su yerinə axırdı. Xahiş edirəm. Nadir müəllim, mən bugün əsl, yəni Avar Mədəniyyət Mərkəzinin əsl Avar millətinin qədimini, folklorunu görürəm. Bu lazımdır. Müasir rəqsi hamı bacarar. Amma bu qaymaqdır. Üçüncü kurs tələbəsi Qazaxov İrşad. Buyurun, söz sizindir. Mujor heyki nice avaz beksi biçagogi. Mujor de kepki coşku nice çanrak ehri. Valla bir şu söyle Muhammed Ali Mujey ataş teşkilatçı vur ki bir şu söyle Muhammed Ali Mujey nahuntu hacer ma'niki. Nahuntu nadir ma'nisi emek olab sağ ol bişindi jağız kol nice kara karışul nişaruşul sebepkar iş söyle Bit bu avar millet emer kulab emer zaqa millet bugu. Bütün dünya ateşan millet bu. Ha bütün dünya ateşaz boru goy. Nijer bikinçi, nijer mertçi beksi boru. Şamil İmam bugu diye Saud sökü haber bitsi baca. Şamil İmam ganim adam verir ki dünya alta gasiol saat ızgapı bur ki şey umbat hanoru. Diye sohu maşlat ayırbek koşul Şamil İmam yerek Arap so şehir bitsi baca. Şamil İmam Dirçuhi, Şamil İmam dirbuhi, hasrat helehun sarin, duda adab habiço. Dur kudaşa adin, kudo habiço dir halk. Dur akıl hiyaş adin, maşhur çiço Dağıstan. Mümin zabazul beter, rituq şul imam, busur babazul şeyh, Şamil ra'iv iznike. Jargada makam baçon, Armida klişkutun, koçoy ahul totsebe, vork arav Şamil İmam, vere sakim arlaz. Bir dəqiqə Bəxtiyar müəllim, bir dəqiqə xahiş edirəm. Uşaqlar, biz demişdik ki siz oynayarsınız, bu saat oynayacaqsınız, bu olacaq. Bir dənə də xahişim var sizdən hamınızdan. Xahiş edirəm, diqqətli olun. Bu saat deməli 1, 2, 3 bunu bildik də bu saat bizim cavanlarımız oynayacaqlar inşallah. Bundan əvvəl, cavanlardan əvvəl bir dənə də rəqs gələcək, nümunə rəqsi, yerli hava. Deməli burada mənim müəlliməm Münavər Kantayeva, kimya biologiya elmləri namizədi, universitetin müəlliməsidir. Bizim məktəbdə də dərs deyir, mənim müəlliməmdir. Münavər müəllimə bayaq bir dənə söz deyim, Şahnaz xanımın ifasında o Atatürk'lə Avar qızına olduğu bu sözləri Münavər müəllimə tapmışdı, bizə vermişdi. Ona görə də dərin təşəkkürümüzü bildirmək istəyirik Münavər müəllimə. Xahiş edirəm, alqışlayaq bizim müəllimlərimizi, Münavər müəllimənin timsalında bütün müəllimləri. İndi, əzizlərim, bir dənə, ay cavanlar, bir dənə diqqət edin. Sizə yenə də aidiyyəti var. Bu saat Münavər müəllimə, Məhəmməd müəllimlə bir yerli hava ya da Zümrət müəllimlə bir yerli hava rəqsi ifa eləsinlər. Əgər bugün, ondan sonra oğlanlar 1-2 oynayacaqlar inşallah. Ondan sonra, xahiş edirəm, diqqət edin, əgər qızlardan kimsə bacarsa bunu və oğlanlardan kimsə bacarsa, bir nəfər göstərir, yenə də onu təkrar edə bilər. Yəni göstərsinlər ki, bunu biz götürdük sizdən və davam etməyə də hazırıq. Bir alqışlar gəlsin. edirik, xahiş edirik. İndi oğlanlar, çox xahiş edirik sizdən. Adam çoxdur burada. Bayaq necə olmuşdu, bayaq elə eləyək də. Yəni cəmaət görsün. Bir 5-6 nəfər çıxsın, bir dənə göstərək. Ehtiyac yoxdur, yəni ki, hamı çıxsın. Çünki vaxt olmayacaq sonra. Oba! Oba! Oxan! Barkallah. Telman müəllim, mən xahiş edirəm, siz nəsə demək istəyirdiniz. Baxdınız, bizim gənclərin gözəl oyuna biraz geri qaldı deyək, ağsaqqallardan bu rəqs, amma pis deyil hələ, birinci üçün pis deyil. Çox yaxşı, sağ olun uşaqlar, Allah razı olsun. Telman müəllim. Nadir müəllim, mən deyərdim ki, birinci dəfə üçün çox gözəldir, çünki amma ağsaqqallar irəlidədir. Həqiqətən onların təmkini, onların bir alqışlar ağsaqqallara. Amma cavanlar sağ olsunlar, təmkinləri ilə müəyyən yerdə partlayış olurdu, sıçrayış olurdu, o başqa elementlər də olurdu. Amma ki, rəqsin gözəlliyi, ay cəmaat, ay cavanlar, baxın, 1000 ildir, milyon ildir, qızıl gül, qızıl gül bitir, qanqal, qanqal bitir. Toxumun dəyişmir. Folklor da, elin sənəti də elədir. Elin necə oynayıblar, 1000 il indən belə çatıb bu vaxta qədər. Bundan sonra da elə çatmalıdır. Cavanlara da eşq olsun. Sağ olsunlar, saxladılar bunu. Biraz düz partlayış oldu amma eşq olsun, yaddaşları möhkəm olsun. Noyev Məhəmməd müəllim də tədbirimizdə iştirak edir. Məhəmməd müəllim, indi isə söz sizindir. Buyurun. Hörmətli qonaqlar, əziz dostlar, qardaşlar, bacılar, gec olsa sizləri bir daha bu gözəl gün münasibəti ilə salamlayıram. Bugünkü tədbir heç də təsadüfi deyil. Xeyli, deməzdim, az bir müddətdə yaradılmış yeni Avar Milli Mədəniyyət Mərkəzinin keçirdiyi növbəti tədbirlərdən biridir. Tədbir təsadüf olunur yeninin qabağı. Qarşıda yeni il gəlir. Dünya Azərbaycanlıların həmrəylik günü gəlir. Bir daha sizləri bu gözəl bayramlar münasibəti təbrik edirəm. Burada Avar xalqının, deyərdim ki, az bir qismi gəncləri, cavanları, ziyalıları, iş adamları bura toplaşıb. Balakəndən, Zaqataladan, Bakıda yaşayan insanlar burada iştirak edir. Öz gözəl sözləri ilə, öz gözəl rəqsləri ilə, öz gözəl milli adət ənənələri ilə öz güclərini burada nümayiş etdirirlər. Bu gözəl tədbirə, bu gözəl təşkilatı işlərə görə mən bir daha bu mərkəzin rəhbərliyinə, başda Mahama Bazar olmaqla, onun əhatə edən bütün o idarətin üzvlərinin hamısına təşəkkür bildirirəm. Gənclər bizim gələcəyimizdir. Burada oturan gənclərin əksəriyyəti tələbə, gənclərin əksəriyyəti istehsalın ayrı-ayrı sahələrdən işləyən gənclərdir. Avar xalqı bugün ölkəmizdə demək olar ki, Azərbaycan xalqı ilə birgə bütün tədbirlərdə fəal iştirak edir. İstər cəbhə bölgələrində, istər mədəniyyət sahəsində, idman sahəsində, başqa istehsal sahəsində bunlar onların çiyin-çiyinə bir cəbhədə vuruşu, bir cəbhədə yaxından iştirak edir. Bayaq yoldaşlar burada sadaladı, xırdaladı. Biz fəxrlə deyə bilərik ki, bugün bəli, bu xalqın, bu millətin dünya çempionu, bu xalqın, bu millətin Avropa, Azərbaycan çempionları, musiqidə də, başqa sahələrdə nailiyyət qalmış insanlar var. Bunların da bir qismi burada iştirak edir. Bir daha bu gözəl gün münasibəti ilə sizləri təbrik edirəm. Arzu edirəm ki, belə gözəl tədbirlər daha da geniş şəkildə qeyd olunsun. Və biz hamımız da burada iştirak edən də iştirak eləmək istəyib imkanları olan, olmayan, yaxında, uzaqda olan bütün insanlarda gələcək tədbirlərdə iştirakını yəqin ki, təmin edəcək. Təbrik edirəm. Bir daha yeniniz mübarək olsun. Sağ olun. Çox sağ olun. Nişer Qutorakölay, Dincir Rosakö, Antiçabilib Klasakö, Çaldoxanay, Alazan Asayın Qrupakö Solistay, Havva Şabanova, Yehece Soberçina Maru Kecahhe. Ölelal, Mujgri Herasanze. Marohe Oba! أحتاج علينا وتحتاج الشام اللي خاوت أحتاج عمره. Rafaela tamaşa elək. Buyurun. Xatırladım ki, Rafael Əks-Səda ansamblının ən kiçik üzvüdür. İndi isə sözü yenə də tələbələrə veririk. Cəhəz bitsə, xahiş bu mücad bitsin. Ассаламу алейкум, всех поздравляю с праздником. Всем студентам хочу пожелать удачи в их экзаменах, зачетах. Тот, кто работает, им желаю удачи. Мне кажется, что как бы всем этот вечер нравится. С каждым годом мы хотим, чтобы наши вечера проходили все лучше и лучше. И нам нужны активные молодые люди, чтобы мы это делали. Иншаллах, с каждым годом все лучше и лучше будет. У кого какие идеи, у кого какие замечания есть, могут подойти и сказать. Проблем нету. Так что баркалам жётся епсон. Баркала. Baklarov Sinov, Asef Zenalı, Muskani Kover. Du'mer voxaro ki jeqa nijer majlis bitut amzi amaltu kal nijer. Am nijer rasani ge dibits vortans. Xahish boshan ib chago ab tsahaftaki jan amat khalab jobu. Har sonuzda sodinge hiks bozi dimoja söz göbüşün inşallah rahman. Mujos Ömer qudab xahish bu ki har soni hirehi ab majlis bitut amz nijer kumak hubu. Sağ ol. Çox sağ olun. Daha sözü varsa buyursun. Axşamınız xeyir olsun, hörmətli məclis əhli. Avar Milli Mədəniyyət Mərkəzinin yaranmasından çox məmnunam. Uğurlar arzulayırıq onların işində. Və qarşıdan gələn yeni il münasibəti ilə, bayram münasibəti ilə hamınızı təbrik eləmək istəyirəm. Mən təhsil işçisiyəm, Zaqatala rayonundanam, Maçaq kəndindənəm və bununla qürur duyuram. Bütün məclislərdə, bütün mənim kollektivim, məni tanıyan Nəsim rayon 46 nömrəli məktəbin direktor müaviniyəm. Tarix müəllimiyəm. Bilirsiniz ki, Avar xalqının kökü türklərdən gəlir, Orta Asiyadan gəlib. Avar imperatorluğu mövcud olmuşdur orta əsrlərdə. Çox dərinliyə getmək istəmirəm. Bütün təşkilatçı şəxslərə, ağsaqqallara, ağbirçəklərə öz minnətdarlığımı demək istəyirəm. Allah sizə can sağlığı versin. Həmişə böyüklükdə əskik olmayasınız. Mədəniyyət kişiləri gördüm burada, başda Telman müəllim olmaqla minnətdarlığımı bilmək istəyirəm. Çox sağ olun, minnətdarıq. Mən bir haşiyə ki, çıxmaq istəyirəm. Deməli, Telman müəllim, 1999-cu il mən 3-cü ya 4-cü kurs, 4-cü kurs tələbəsi idim. Biz bir qrup, siz indi böyük məclisdir, biz bir qrup tələbələr yığışdıq ilk dəfə olaraq, avarları yığdıq. Biz Dağıstan Universitetinin kafesində kiçik bir məclis düzəltdik özümüz üçün. Bəlkə də o insanlar buradadır, bəlkə də tanımıram, bəlkə dəyişiliblər, ola bilər o uşaqlar buradadır. Həm Balakən, həm Zaqatalanın tələbələri idilər. Mən çox xahiş edirəm, o Balakəni, Zaqatalanı ayırmayın. Bu bir bölgədir, Azərbaycanın milli azlıqlarıdır, Azərbaycanın bir hissəsidir. Bizim vətənimiz Azərbaycandır. Stolitsa Baku. Mən hamınıza minnətdarlıq eləmək istəyirəm. Çox sağ olun, bu məclisi təşkil edənlərə bir daha minnətdarlıq eləyirəm və burada eyni zamanda Zaqataladan da çoxlu tələbələr iştirak edir. Niyə belə passivsiniz? Öz sözünüzü deməyi bacarın həmişə. Avar xalqı həmişə öz sözünü deyib. Çar Rusiyasının qabağında deyibsə, siz bugün də deməlisiniz o sözünüzü. Çox xahiş edirəm. Qiraət eləyin, çox xahiş edirəm, söz demək imkanlarından istifadə eləyin həmişə. Bu şəraiti sizə yaradıblar. Bu insanlar bu şəraiti sizin üçün yaradıblar. Mən çox xahiş edirəm, üzümü tələbələrə tuturam. Çox xahiş edirəm sizdən. Mən milliyyətimi sevən insanam, mən də dönə-dönə onu etiraf eləyən, onu düzgünlüyə tərəf aparan insanlardan biriyəm. Həqiqətən, hansı kollektivdə mən oluramsa, onlar deyirlər ki, bizim xanım avar qızıdır, xahiş edirəm. Onun üçün bir dənə ləzginka çalın. Həmişə belə olur. Mən çox xahiş edirəm. Yəni, öz yerinizi göstərin. Çox sağ olun. Rüstəm çox sağ olsun, mən dəvətlə bura daxil oldum. 10 ildən sonra mənim qismətimə baxın ki, 10 ildən sonra mən o tədbiri özüm aparmışdım, aparıcısı özüm olmuşdum. 10 ildən sonra mən qismət oldu, gəldim, çıxdım bu məclisə. Çox sağ olun. Milli vətənpərvər bizim insanlarımız var. Qarabağda həlak olublar, şəhid olublar. Onların Allah ruhlarını şad eləsin, Allah onlara rəhmət eləsin. Mən çox xahiş edirəm. Yəni, müəyyən şeylər var ki, toxunmaq lazımdır onlara. Çox şadam, ümumiyyətlə, ürəyim doludur, çox şadam. Mən koordinatları götürəcəyəm hər halda təşkilatçılardan, əlaqə saxlayaq. Təhsil sahəsində nə lazım olsa, mənim tələbələrim də var. Avar tələbələrim də oturub yanımda. Yenə var tələbələrimiz, avar tələbələr var ki, biz cəlb eləyək. Cüdaistlər var, müəyyən öz fəaliyyət kollektivləri var. İstifadə eləyə bilərsiniz. Mən hər vaxt sizə kömək eləməyə hazıram. Bunu demək istəyirdim. Çox sağ olun, təbrik eləyirəm. Sağ olun. Еще Дагестанский пачалихия университет уқабили курсаки студентов Махмуд Раджабов хабар битси вакил. Очень приятно, Абдулла. Ассаламу алейкум всем. Я рад, что сегодня не только здесь цорские студенты, но здесь люди уважаемые с этой зоны. Я благодарен, что нас тоже не забыли, пригласили на это мероприятие. Благодарю организаторов. Желаю всем наступающим Новым годом здоровья, счастья, успехов. Баркала всем. Спасибо. Баркала. Ох, сахи. Всем добрый вечер. Алиев Мурат. Учусь в университете бизнеса Бакинском. 4-й курс. Сперва хочу поздравить всех с наступающим Новым годом. И еще студентов, которых поступили в этом году и которые заканчивают в этом году. Хочу обращаться к молодым студентам. которые должны активно участвовать в мероприятиях. Уже мы как бы сделали свое дело. Пускай они будут очень активными и помогут в мероприятиях. Спасибо. Sağ olun. Manisi, bitint may emek odası obişin en betsi meclis muca teşkil buyura. Yarbin Allah sikete ataz daha betsi meclis keçimiz muca hik çok sak hikegi. Mucurat gelbikin son barkat begi, bat hik anca begi. Amin. Tbilisi Universitetə yol kursaki studenta Siraj Zangiyev. Çango xabar. Assalamu alaykum xeyriyə ma'arla. Di barkala bit sabah Rüstəm nij abgah zalik tu'la. Əmər qudi barkala müşarakay tu'la. Di Rasul Hamzası şey bit sabah mor. Reki qoy heç ago ruh zekalil. Ma'ic va xic ago ud zekalil. Ishqun rek arab tsoni zekalil. Ma'rul rugol shiqal adamal. Baqqal qvaridakul raqal adidab. Ruk miskin kanigi namus beçedab. Tadi baçarab qoy kim kim qol celil. Ma'rul rugol shiqal adamal. Himazul adinab adat yabtsar. Çaray kim qoq ola kel'abun hudul. Qvari arakul qoy ruhmaylan qolul. Ma'rul rugol shiqal adamal. Himazul adinab adat yabtsar. Çaray kim qoq ola kel'abun hudul. Qvari arakul qoy ruhmaylan qolul. Ma'rul rugol shiqal adamal. Rikani dahkanigi hunar emiral. Urdat ek biçize çorxo bitolil. Bojize beulab habdir xalqalda. Ma'rul rugol shiqal adamal. Barakala. Sonra yorugol shiqal adamal. Barakala va oxun. Çaxxagi ma'rulal. Açam. Gəncə Dövlət Universiteti olub, birinci kurs tələbəsi Rasul Yaliyev. Assalamu aleykum. Barkala mujoy Eyson barkat olbatiyim. Sağ barkalım. Sağ. Barkalım. Ece ratsız çok xahiş bu xabar bitsi yaratmıyor ki. Nijer Rosnub sor. Çok müzikal instrument bu. Abgedi bitsine Azerbaycan'ı çıxı. Barkuli hid ay kumak bore. Deməli, hardansa eşitmiştim ki bir avar sazı məfhumu var, sözü var. Çox axtardım, görəsən doğrudan belə bir şey var mı? Maraqlıdır ki, təkcə Qabaqçöldə 5-6 dənə saz adlı bir musiqi alətini tapdım. Düzdür, onların içində çox qədimi də var idi. 2 nəfər deyir ki, bəs bu saz mənim babamın babasının sazıdır. Mən bunu verə bilmərəm, çünki oğluma